Rusiya NATO ölkələrinin qərb istiqamətlərindəki hərəkətlərinə reaksiya verəcək və qərbi hərbi dairədə 20-yə yaxın yeni birləşmə və birlik yaradacaq. Kanal 13 Telegraf Koma istinadan xəbər verir ki, bunu Rusiya Müdafiə Naziri Sergey Shoigu deyib. O, qeyd olunan istiqamətdə hərbi təhlükənin artdığını söyləyib. Shoigu'ya görə, ABŞ'ın rəhbərlik etdiyi Şimali Atlantika Alyansına üzv ölkələr getdikcə təlimlərin sayını, strateji aviasiya uçuşlarının intensivliyini və qanadlı raketlərlə təhciz edilmiş gəmilərin sayını artırır. Nazir, NATO ölkələrinin hərəkətlərinin mövcud təhlükəsizlik sistemini təhdid etdiyindən Moskvanın adekvat tədbirlər görməyə məcbur olduğuna diqqət çəkib. Shoigu buna görə ölkənin qoşunlarının döyüş gücünü daim artırdığını deyib. Qərbi hərbi dairədə 20-yə yaxın yeni birlik yaratma planından danışan nazir həmin birliklərin müasir silah və texnika ilə təhciz olunacağını açıqlayıb. Bu il bölgədəki qoşunlara təxminən 2000 silah tədarük etməsi planlaşdırılır deyə nazir əlavə edib.